Göyçayda ənənəvi nar bayramı keçirilib. Bu il 11-cisi baş tutan bayram çərçivəsində müxtəlif sort nar və ondan hazırlanan məhsullar nümayiş olunub. Eləcə də narla bağlı müxtəlif müsabiqə və oyunlar təşkil edilib. Bir-birindən maraqlı görüntüləri təqdim edirik. Bayramda ən böyük diqqəti bu gəlinciyi çəkib. Nar dənələri ilə bəzədilən və əlində nar tutan gəlinci qonaqların marağına səbəb olub. Görüntülər Göyçayda nar bayramındandır. Rayon icra hakimiyyətinin təşkilatçılığı ilə baş tutan ənənəvi dövlət və hökumət nümayəndələri, Milli Məclisin deputatları, xarici ölkələrin Azərbaycandakı səfirləri, ətraf rayonların icra hakimiyyətlərinin başçıları, yerli və xarici iş adamları iştirak ediblər. Bir Göyçaylı kimi Nar bayramının Göyçayda keçirilməsi bizim üçün fəxrdir. Bu rayonumuzun tanınmasında, nar meyvəsinin tanınmasında da böyük rolu var. Turist cəlb olunmağında, turistlərin gəlib Göyçayın belə gözəl, səfalı yer olduğunu görməyinə də çox böyük xeyri vardı. Yəni burdakı nar dünyanın heç bir ölkəsindəki narla əvəz oluna bilməz. Doğrudan da Azərbaycanın narı dünya şöhrətlidir. Onun da məncə elə bilirəm ki, ən brend məhsulu Göyçaydır. Göyçayda 100-ə yaxın nar növü yetişir. Ümumilikdə Azərbaycana da maraq bugün çoxdur. Eyni zamanda Azərbaycanın ayrı-ayrı regionlarına və o regionlarda biri olan, o rayonlarda axarlı-baxarlı rayonlarımızda biri olan Göyçaya da maraq çoxdur. Göyçaydakı bayrama maraq həddindən artıq çoxdur. Tədbirin təşkil olunduğu Göyçay şəhər stadionu xüsusi şüarlar, bayraq, plakat və lövhələrlə bayram sayağı bəzədilib. Göyçayda nar məhsullarının istehsalı ilə məşğul olan müəssisələrin məhsullarından ibarət yarmarkalar, müxtəlif sort nar və ondan hazırlanan məhsulların sərgiləri təşkil olunub. Eləcə də narla bağlı müxtəlif müsabiqə və oyunlar keçirilib. Qonaqlara nar şirəsi, nar şərab, nardança, eləcə də müxtəlif sort narların gilələri təqdim olunub. 11-ci Nar bayramı Azərbaycanın tanınmış incəsənət ustalarının çıxışları və atəşfəşanlıqla başa çatıb.